Hoş gördük hər birinizi. Həftənin 3-cü günü və bugün biz Gülü xanımın evində qonağıq. O Gülü xanım ki, sinəsinə döyə-döyə mənəm-mənəm deyir və həftə içi iki iştirakçının evində olub, heç kimin heç nəyini bəyənməyib. Əslində, Gülü xanımdan mən bugün çox şey gözləyirəm. Dadlı yeməklər, gözəl süfrə, gözəl qarşılama və indi gedirəm Gülü xanımın qapısını döyməyə. Düşünürəm ki, bugün dadlı yeməklər yiyəcəyik. Gülü xanımın qapısını döyə bilmirəm. Niyə? Çünki bizə binanın məhləni deyib, amma qapısını, evini bilmirəm. Çıxıb qarşılamalıdır da, telefonlara da cavab vermir. Xanım, bilmirsiniz burada Gülü xanım, Gülü xanım hansı mənzildədir? Hə? Ay uşaqlar, kimsə bizi çıxıb qarşılamalıdır ya, yox? Prodüserimiz əlaqə saxlasın, zənglərinə cavab vermir. Yəni, gözləyirik həyətdə. Ən azından bir məsuliyyət daşımalıdır ki, mənim evimə gələcəklər. Bir baxmalıdır pəncərədən, bir mənzili deməlidir. Hə, məhləni deyib, binanı deyib, amma mənzili deməyib. Soyuqdur uşaqlar. Baxmayaraq ki, yazdı. Yəni, yazdan əsər aləmət yoxdur. Yaz deyəsən gəlməyib hələ. Bizim günümüzə, güzə aramıza bax da. Elə məhlənin girişində necə yazılmışdırsa, giriş qadağandı. Bəhdiyi tutduya qadağan oldu bizə bunlara girməyib. Anar, yığ bir dənə də, saat 12-dir. 12-yə qalıb artıq, 10 dəqiqə nə qədər qalıb. İndi iştirakçılarımız gələcək bir-bir. Sən çək. Yəni, indi iştirakçılar gələcək, iştirakçılar bir-bir gələcək, hara gələcək, niyə gələcəklər bilmirik. Bu qədər gözləmək olmaz. 3 saatdir gözləyirik yəni. Mən artıq soyuqdur. Gedirəm mən maşında gözləyim uşaqlar. Xəbər verəndə deyərsiz gələrəm, donuram. Belə hörmətsizlik olmaz da bu qədər gözləyirik burada. Anar, gözün aydın. Qonaqlar gəlir, qarşıla. Hamımızın gözü aydın. Hamımızın gözü aydın, amma qarşılayıb para-paracıq bilmirik. Biz özümüz burada donmuşuq. Gəlin, gəlin, xoş gəlmişsiniz. Bugün sizi qapıda mən qarşılayıram, Gülü xanım yox. Bayırda niyə dayanmışsınız? Biri də buradan gəldi. Ara gəlirsiniz, niyə gəlirsiniz? Salam, Bahar. Salam, Əlifəmədə. Salam. Salam, Xayla xanım, necəsiz? Qaydı, niyə dayanmışsınız? Sizi qalbdan qarşılayıram da bugün. Evyəsin başı qarşı pişəyə, düşəyə, yeməklərə qarşılamıram. Gözləyək. Zarifə deyirəm. Açmır, telefonu açmır, cavab vermir. Niyə? Açmır, da qalmışam burada, səhər 9-dan buradayam. Gözləyirəm. Gözləyirəm. Bu indi veriş olmayacaq, çəkiliş olmayacaq. Çəkiliş çəkilir, amma ki, yəni belə olacaq. Aa, belə şey var. Siz bilirsiniz evini, mənim binanı bilirik. Nə oldu? Gəlib biz bu arada qalmalıyıq. Binanı bilirik ki, buradır. Aha. Həyətdə neçə nəfərdən soruşdum, tanımırlar. Belə adam tanımırlar. Siz də deməyib, burada kirayə qalır, yoxsa yaşayır, öz evidir. Onun üçün öz evimizdir. Ünvanı bildirmirdi. Biz o boyda yolu əziyyətlə gəlmişik, biz soyuqda bu arada bizi qarşılayır. Tanımsaydı, öz gedib qapını döyərdi. Mən kimdən soruşdum burada, belə adam tanımırlar. Bu binada belə adam yaşamır. Yalandan deyib, kirayə qalır. Xalalardan orada soruşdum, heç kim tanımır. Komendant belə tanımır, təsəvvür edirsiniz. Komendantdan soruşdum, deyir tanımıram. Qalmırdan yəqin olunurdu. Onda buranı deyib axı. Biz hələ indi gəlmişik, buzluyuruq. Siz səhərdən buradasınız. Mən səhərdən buradayım, mənim yəni sizi də çox gözlətmək fikrim yoxdur əslində. Dedim, bəlkə siz gələrsiniz. Mənim qədər xoş. Burada uşa Gülxanıma demək istəyərdim. Gülxanım, buydu mu bizi qarşılayacağımız? Buydu mu? Bu lazım deyil. Buydu, yaxşı, buydu, bizi qarşıladınız. Yəni, gözləməyin nə mənası var ki? Gedək, burada nuxa restoran var, gedək, oturaq orada bir çay içəyə gedəcəm. Mən donmuşam, burnum düşəcək. Gözləyəcək. Gedəyin. Süfrəmdə irad tutdu, tamam, mən bugün o gəlməyibsə, onun özü tamamilə vahşəm, yəni iraddır. Süfrə qırışdı,
Mənim Gülxan, baxın, yəni belə bir formandadır. Duz qabına da açıq duz qablar qoyulmuş. Stəkanın burasında çayın ləkəsi qalıb. Deyirdi, belə edəcəm, elə edəcəm. Yəni, belə hal inanmırdım ki, baş versin. Çox maraqlıdır ki, hər şeyi irad bildirən görəsən bizi necə qarşılayacaq. Həqiqətən də söz və qüvvət, mən də Gülü xanımın evini çox səbirsizlə gözləyirəm. Özü görüb ki, sinəsinə döyənlər axırda necə çıxıblar. Ona görə çox, belə deyim, mərak edirəm evinizi. Yəni, çox mənəm deyirdi, amma ortada heç nə yoxdur. Qarşılamaqla qarşılamadı. Bizim mentalitetə uyğun deyil. İnsan qonaq gələndə ən azından qarşılanır. Vəkil biraz skromlu, özünə baxımlı olur. Yəni, onda heç biri yox idi bu şey. Qonaq masası deyil. Vəkil deyil, bir çatdırmaq olmaz. Gülü xanımın hərəkəti ona döndü. Sadəcə nağıl kimi danışıb ki, belə olacaq, belə olacaq. Sabah inşallah görüşərik. İnşallah sabahların bütün maraqlarımız. Deyim, biraz tamamilə, yəni, ürəyimizdə qalmayacaq. Maraqları reallaşdıracaq, görəcək inşallah. Dilindən də qalmır, əl hərəkətindən də qalmır. Sizə abraqda verirəm ki, dünən dediyiniz qənd, xanım, dünən sizin dediyiniz qənd bugün burada yoxdur. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onda ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Biz çox gözlədik və qərara gəldik ki, artıq gözləməyin mənası yoxdur. Çünki 4 saat ərzində cavab verməyən adam, çıxmayan adam, yəni 4 saatdan sonra da çıxmayacaq. Mənası yoxdur gözləməyin. Və biz iştirakçılarla gəldik, əyləşdik yaxınlıqdakı Nuxa restoranında. Təşəkkür edirik buranın da heyətinə. Və ən azından çay süfrəmizi burada, dedim, heç olmasa çay süfrəsi arxasında oturaq və müzakirə eləyək ki, bu nə idi, bu niyə idi, niyə başımıza gəldi. Onu da vurğulayım ki, yəni 7 ayda artıq bizim verilişimiz efirə yayımlanır. Bu 7 ay ərzində ilk dəfə ki, belə bir hadisə ilə qarşılaşmırıq. Düzdür, olub ki, məsələn, iştirakçı gəlməyib həmən gün, hansısa bir gündə gəlməyib, xalların sıfırdan qiymətləndirmişik. Amma ümumiyyətlə gəlməsin, telefona cavab verməsin, başına nə gəldiyini deməsin, özü də öz günündə bir var qonaqdır, gəlməyə bilər və onun xalları hesablanacaq. Bir də var ki, onun evindəyik bugün. Bu xanımlar da işləri, gücləri olan xanımlardır. Onlar vaxtlarını ayırıblar, onun evinə gəliblər. Biz səhər tezdəndən bütün çəkiliş heyəti, nə qədər adam var, hamımız onun həyətində gözləyirik, neçə saatdır. Çıxmır, cavab vermir, evini də bilmirik, binanı bilirik, evi bilmirik. Yəni, biz iştirakçıların evinə gedəndə heç kimin evinin mənzilini tanımırıq. Onlar bizə binasından, evindən konum atır, belə deyək. Biz binaya qədər gedirik, oradan sonra o çıxıb bizə işarə eləyir, xəbər eləyir, adam göndərir, qarşılayırlar. Binasını bilirik, amma binada nə çox mərtəbə, nə çox mənzil tapa bilmirik, zəyin vururuq, cavab vermir və qərara gəldik ki, xanımlarla gələk əyləşək və bunu bir də müzakirə eləyək ki, bu necə qiymətləndiriləcək, necə qiymət verəcək ümumiyyətlə, necə qiymət verəcək deyəndə ki, avtomatik sıfır olacaq yəqin ki, çünki qarşımıza heç nə qoyulmur ki, biz ona qiymət verək. Amma, yəni, həqiqətən də belə bir şeylə ilk dəfə də üzləşirik. Yəni, mən, bu nə bizim günahımızdır, nə sizin günahınızdır, sadəcə bir iştirakçının mənsuliyyətsizliyi, belə deyək. Təxminən, sabah sənin evində qonaqıq. İnşallah ki, sən belə bir şey eləməzsən, inşallah ki, gəlib çatanda qarşılayarsan. Ümumiyyətlə, sən nə düşünürsən? Dünən ümumiyyətlə, sabah belə eləyəcəm, gəlməyəcəm, belə söhbətlər olmadı məncə, heç bir şey. Yox, dünən Gül xanım çox həvəsli idi. Deyirdi, belə edəcəm, elə edəcəm. Yəni, belə hal inanmırdım ki, baş versin. Tira, zəhmət olmasa qaşıq gətirir. Mən altından çıxardanı bura sanmalıyam. Belə deməlisən. Gətirməli idi. Sən onu qabaqçıdan gətirməli idi. Əzim. Gətirməli idi. Hər şeyə çox fərqi yoxdur, nə olur olsun, gözəl iradlar bilirsən, o qədər həvəsinə gözləyirəm ki, sən belə deyə də, bizə təqdim etdiyin süfrəni çox maraqlıdır ki, hər şeyə irad bildirən
görəsən bizi necə qarşılayacaq. İnşallah. Həqiqətən də söz və qüvvət, mən də Gülü xanımın evini çox səbirsizliklə gözləyirəm. Çünki niyə Gülü xanım? Bizim verilişimiz təcrübəsində, yəni yaşadıqlarımızda o qədər olub ki, həmişə sinəsinə döyən mənəm, yəqin ki, izləmişsiniz, verilişimizin daim izləyicisidir, onu da deyim. Özü görüb ki, sinəsinə döyənlər axırda necə çıxıblar, ona görə çox, belə deyim, mərak edirəm evinizi. İnsan bir işə başlayanda gələk ona məsuliyyətlə, sevgi ilə yanaşsın da, məsuliyyət hiss eləsin. Yəni, belə eləməyə yaxşı olmadı. Yəni, dünən siz də işdiniz, yəqin ki, deyirdi, filan şey hazırlayacağım masanın üstündə, filan şeylər olacaq, onu əlavə. Özümə rəqib də bilirdim ki, yəni danışığından, belə özümə rəqib bilirdim onu. Amma? Amma belə, belə gözləməzdim. Çünki həmişə çox özündən razı, belə əllə, qolla, qışqıra-qışqıra danışan insanlar heç vaxt yəni, bir şey ortaya çıxartmırlar. Əslində, sadəcə dildə danışır, əməldə göstərsin. Gəlmişik 3-4 saatda bu arada gözləyirik, havada bilirik ki, soyuqdur bir qalıcı. Biz niyə gəl bir restoranda oturmalıydıq, bizi qarşılamalıydı, o bizə qarşı hürmətsiz deyirdi. Əslində, dünən Frəngizin evində mən onu dedim ona ki, həmişə sinəsinə döyən mənəm, yəqin ki, izləmişsiniz, verilişimizin daim izləyicisidir, onu da deyim. Özü görüb ki, sinəsinə döyənlər axırda necə çıxıblar? Bacarmır, çatdırmır düşünürdüm. Bunu heç düşünə bilmirdim, düşünə bilməzdim. Yəni, bu da gəldi başımıza. Frəngiz, sən bir şey hiss eləmədin ki, bugün gəlməyəcəm, qatılmayacam deyə bir şey? Mən əvvəldənin haradasa danışığına görə hiss eləmişdim ki, gəlməmək yox, elə deməzdim. Hiss eləmişdim ki, bu heç bir şey çıxarda bilməyəcək ortaya. İndi gəlməməyi də onu sübut elədi ki, həqiqətən də qorxudu, qaçdı. Yəni, bu nə məntiqdir ki, yəni, yarışmaya qatılıram, iki gün iştirakçıların evlərinə qonaq gedirəm, öz günüm gələndə gizlənirəm, çıxıram, oyundan çıxıram. Bununla, yəni, səncə bu neynəmək istəyirdi ki? Məncə o dünənki bizdəki qonaqlıqdan həqiqətən də çox bəyənmişdi yeməklər dediyinə görə. Ona görə məncə qorxdu qaçdı ki, o onları edə bilməyəcək, bu bir. Nasıl edə bilməyəcəksə də? Nə bilim, həm vaxt azlığı ona deyil, vaxt ona çatmayacaq məncə. Həm də ki, nə bilim, yəqin özünə güvəni yoxdur da bu insan. Güvəni olsaydı ən azından bizi evinə qonaq çağırardı, qarşılayardı. Özünə güvəni olmayan insan niyə yarışmaya qatılsın? Səbəb odur da, özünə deyir sizə güvəni yoxdursa niyə yarışmaya qatılır? Yəqin prosta görsənmək istəyirdi ki, mən də varam, belə çıxır. Belə görsənmək yaxşıdır ki? Xeyr, əlbəttə ki, yox. Nə var onu deyirəm, burada incinməli bir şey yoxdur. Həqiqətən də həm hörmətsizliyidir və tərbiyyəsizliyidir. İncinməli bir şey deyəndə ki, onun bizdən incinməyə haqqı yoxdur, o bizə qarşı hörmətsizliyidir. Biz ondan inciməliyik ki, yəni, ən azından sənin işin çıxa bilər. Məsələn, bizdə olmuşdu Arzu qatılanda, ilk dəfə Nərmin qatılmışdı, bacısı. Gəlmədi bir gün, xəbər elədi ki, ayağımı sındırmışam, gələ bilmirəm, öz yerimə bacımı göndərirəm. Yəni, insan bir işi çıxa bilər, zəng elib deyə bilər ki, mən bugün çəkilə bilmirəm, onlar çəkilişi ertələyək başqa günə. Ya məsələn, bugün Təxminə xanım yarışsın, sabah mən yarışaram. Yəni, hər cürə variant var, amma bu saymamazlıq hörmətsizliyidir. Bahar, sən necə, sən bir şey deməmişdik? Yox, əksinə demiş, hazırlaşacam, bunları eləyəcəm, onları eləyəcəm, ortada da heç nə yoxdur. Xan dedik ki, bu birbaşa hörmətsizliyidir, məsuliyyətsizliyidir. Düzdür, Frəngiz xan, bəlkə də qorxub, çəkinib, yəni çox mənəm-mənəm deyirdi, amma ortada heç nə yoxdur. Qarşılamaqla qarşılamadı, yəni bir neçə müddətdən sonra yaxınlaşdı, salam verdi sadəcə olaraq, gülümsəyərək, yəni qarşılanma deyildi o. Bizim mentalitetə uyğun deyil, insan qonaq gələndə ən azından qarşılanır, gülər üstlə, xoş gəlmişsiniz ifadəsi ilə. Qarşılanması sıfıra bərabər idi. Sıfraya gəldikdə, sıfıra qırışdı. Mənim Gülkam, baxın, yəni belə bir formanda da heç boşqaba yaxın deyil. Boşqabım əyridir. Bakallar soldadır. Mən bildiyim qədər nə heç birimiz solaqa deyilik. Soğuqa olan var, onlar yaxşı və bakal sağda olur ən azından. Bir də ən böyük iradım duz qabına da açıq duz qablar qoyulmuş.
Çünki hərəmizin əlində çöldən gəlirik, əlimizi stolu süfrəyə vururuq və duzu istiyotu əlimizi vurduqca hərəm bir dəfə qurğu eləyəcək, əl dəyəcək. Bu da düzgün deyil. Haqlı deyəndə, bu gün mənim evimə gəldi, sabah da mən gələsəm, mən də hansı iradlar olacaq, onları da bildirəsəm. Onu bəyənmir, bunu bəyənmir, özünü tamamilə, bizim var idi bəyənilmədi, onda tamamilə yoxdur bəyənilmədi. Sıfıra bərabər olan bir şeydir, tərbiyəsizdir. Sıfıra bərabər olanı deyir ki, onsuz da bizim də onun masa düzümü, birinci yemək, ikinci yemək, şirniyyat və əyləncə. Beşi də avtomatik dördümüz tərəfindən də sıfırla və sıfır xalla qalır. Sıfıra bərabər deyil, sıfırdır bildiyin. Amma yəni, necə düşünürsən, iki gün yarışmaya qatılmaqla nə qazana bildi ki, məsələn, nə qazana bilər ki insan? Mən həqiqətən bayaqdan fikirləşirəm, bir şey ağlıma gəlmir ki, məqsəd. Biz istəyirəm, Xəlilə xanım, məncə burada reklam var idi. Sadəcə reklam. Nəyin reklamı? Nəyə görə? Qaydır deyir ki, mən vəkiləm, nə oturuşuz, nə qeyimimiz, yəni demirəm açıq-saçıq. Ən azından vəkil biraz qomlu, özünə baxımlı olur. Yəni onda heç biri yox idi bu şey. Təmiz olmanı təmizdə, hər bir də ki, boşqabanın içində baxın, izlər var. Çünki mən yuyub, silib qoymuşam. Kuhuna da xoraya pişirəndə, ola bilər pardan olub. Onu da gəlib yenə çay dəsmalından bir dənə də sildim, prosta qalıb yenə. Bu par deyil. Qonaqlıq masası deyil. Qonaqlıq masası deyil? Deyil. Yəni, zəif masadır. Sabah siz də baxarıq görək. İnşallah. Sizdə necə olacaq? İnşallah. Ooo, vəkil deyil söz çatdırmaq olmuş. Amma gözləyirəm evində hakimi. Ona görə də məndə şübhə doğurmuşdu ki, onun elədiyini olacaq ki, açdığı süfrəzə. Ha, sən düşünürsən ki, ilk gündən nəsə yalanlar var idi. Bəli, gözüm seçməmişdi, bəli. Timboli dedi, vəkiləm, ən azı vəkil görmüş idi, yəni bilir necədir. Onda nə vəkil danışığı, nə etikası, nə hərəkəti, qiymi, heç bir şey yox idi. Deməli, Frəngi, sən ilk gündən fikirləşirdin ki, hər şey yalan deyir. Bəli, gözüm seçmədi ona, çünki vəkilə bir şey yox idi o insanda. Ən azı vəkil məsuliyyətdə olmalıdır. Timboli bilirsiniz ki, vəkillər vaxtında çatmalıdır məhkəmə zalına. Əgər sən bir xanım kimi vəkilsənsə, bu günləri vaxtında bizi qarşılamalıydın. Bu boyda çəkiliş eləyətiyyəti, biz qalmışıq soyuqda. Reklam deyirsinizsə, mənim düşünmürəm bu ona reklam oldu, bu əksinə anti-reklam oldu. Çünki məsuliyyətsiz bir adama insan öz bir şeyi də güvənib etibar edə bilməz. Yəni, özü göstər, mənəm, mənəm, sinir alır, sonra çıxar adam, bir üzgün deyil. İyrənc reklam xarakteri daşıyır bu hərəkət, bu məsuliyyətsizlik. Sadəcə bu qədər deyə bilərəm. Məncə, Gülü xanımın əvvəldən fikri bu idi ki, əslində mənə demişdi ki, mən öz günümü dördüncü günə saxlayıram. Yəni, biz səkilə yaxınca olan evində qonaq olaq. O, əslində dördüncü günə saxlamaq istəyirdi. Sadəcə şərtlər elə gətirdi ki, təxminə dördüncü günə qalmaqsa. Bəlkə də elə əvvəldən məqsəd oydu ki, üç gün geçsin, axırıncı gün özgün olmasın. Niyə? Yiyib, içib aradan qaçıb, belə bir şeydir. Bəlkə də ehtiyacı var idi, nə edirsə, yəni... Yeməyə yəni ehtiyacı var idi. Təbii ki, yəni başqa bir qadımının mənası yoxdur burada. Vədiyi hərəkət bunu deyir. Yəni, bizə, biz iştirakçılarla danışanda baxırıq da, yəni göstərirlər bizə. Əvvəllər baxmırdıq düzdür. Yəni, maraqlanırıq, harada çəkəcəyik, necədir şərait falan. Yəni, bizə hamımıza, rejissorumuza, prodüsorumuza hamısına evi də göstərmişdi, bəlkə sizə də göstərib. Otağı, masasına qədər, mətbəxinə qədər, istirahət yerinə qədər, əyləncəsini, hamısını göstərmiş çəkilərdir ki, bax, bu olacaq, burada çəkəcəyik, mətbəxim budur, evim budur. Həvəsindən danışıq. Həvəsindən danışdıq, menüsunu da dedi. Biz bizə niyə göstərməmişdik? Menüsunu da demişdi ki... Sizə bir şey deyim, dünənlər mən ona yazdım efirdən sonra ki, ev haradadır, yəni mesajdan heç birinə cavab verməmişdi. Mən ondan soruşdum ki, sənin adresin haradadır, o dedi ki, mənə icazə vermirlər də, yəni ki, mən adresimi deyim, onlar özləri sənə xəbər verəcək. Əslində, bizə demişdi ki, haradır. Ərazi olaraq bilirik, ərazi olaraq gəlmişik, məhəllə olaraq bilirik. Amma o məhəllədə hansı binadır, hansı mənzildir,
kənd yeri deyil ki, soruşasan ki, ay ala falan kəsin evi haradır göstərsin. Burada şəhərin mərkəzində kim kimi tanıyır, kim kimin evini göstərə bilər ki. Ona görə biz məhəlləsindən artığına artıq gedə bilmədik, məcburən gəldik bura. Bizə hətta menyusuna qədər demişdi, nələr bişirəcək, menyuda nələr olacaq. Hətta iştirakçılar üçün hazırladığım menyudan əlavə bizim yaradıcı texniki heyət üçün də demişdi ki, uşaqlar, sizin üçün elə bir süfrə açacağım əlavə, sizə bir quta, bir ləvəngi, bir nə bilim nə. Uşaqlar da, yəni bizim uşaqlara prodüserimiz hər dəfə yəni, naharları gəlir onların sifarişlə gəlir. Gətirir prodüserimiz. Prodüserimiz da baxdı ki, nə yaxşı, bizim uşaqlarımız üçün də hətta masa açacaq, süfrə hazırlayacaq. Yəni demək ki, bunlar hamısı boş sözlər idi, havaya verilmiş sözlər idi. Uşaq vaxtı yatanda deyir ki, mən belə eləyəcəm, mən belə eləyəcəm. Yatkından gözləyəm, yoxsa pəncərədən mamoncu gələcək. İndi də Gülü xanımın hərəkəti ona döndü. Sadəcə nağıl kimi danışıb ki, belə olacaq, belə olacaq. Sabah inşallah görüşərik. İnşallah sabahların bütün maraqlarımız demirəm, tamamilə ürəyinizdə qalmayacaq. Maraqları reallaşdıracağım, görəcəyiz inşallah. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Yalanı deməyə nə var ki, onu eləyəcəm, bunu bəli, eləyəcəm. Bəli, nağıl danışmağa ehtiyac yoxdur. Mən başa düşdüm, yalan danışır. Sadəcə anlamadığım məqsəddir. Yəni, heç kim səni məcbur eləməyib. Heç kim səndən bunu istəmir, gözləmir. Sən durduğun yerə yəni gəlib ki, belə bir nağıllar uydurub danışasan. Psixoloji olaraq narahatçılığı var o xanımın ən azında. Çünki mən hər şeyi bura qədər göstərim. Deyim ki, gələcəyi bu olacaq, bunu bişirəcəm. Ən azı bir telefon zəngini qaldırmaq məncə çox çətin deyil. Yəni ki, elə bir zamanda yaşayırıq, hamımızda telefon var. Ən azı vızıb ata bilərsən WhatsApp-da, yaza bilərsən. İndi tamaşaçılarda bir fikir formalaşa bilər, qoy mən onu açıqlayayım. Ki, tamaşaçılar deyər ki, bəlkə başına nə isə bir iş gəlib, siz zəng edirsiniz, cavab vermir, baxmır. Səbirli olun falan, amma yəni bizim prodüser yarışma başlayanda WhatsApp qrupu yaradır və o qrupa iştirakçıları atır ki, orada gün, tarix, hara yığışmaq lazımdır, hara gəlmək lazımdır, o qrupa məlumatlar verilir. Yəni, xanım baxır, telefonlara cavab vermir, söndürür, üstəlik də yazılanlardan sonra da qrupdan çıxır. Demək ki, baxır, görür, sadəcə cavab vermir. Yəni, biz əgər sadəcə telefonuna zəng çatmasaydı, cavab verməsəydi, biz deyərdik ki, hə, Allah eləməmiş, bəlkə başına bir iş gəlib. Yəni, xanım baxır, sadəcə xanım də yəni, saymadı və çıxdı qrupdan. WhatsApp Plus işlədir, onu da qeydə alın. WhatsApp Plus baxır, oxuyur. Görə, bəli, baxdı, dondurub. Çünki bizdə və qrupdan çıxırsa demək ki, o baxdı da, gördü. Bəli, bəli, və çıxmağı da odur ki, istəmirəm. Amma belə yarımçıq istəmirəm də olmur. Amma hörmətsizliyin azından yaxşı biz bir yana, ən azı sizə hörmətsizlik etməzdi. Bu boyda heyət əhli niyə görə? Tamaşaçılar bizim verilişin hazır tərəfini görürlər. Ki, gəldik, bir saat efirə gedir də bizdə verilişimiz. Bir saat ərzində tap-tap-tap yemək, içmək, oturdular, güldülər. Amma neçə saat vaxtımızı alır, onu bilmirlər. Biz səhər 9-dan gedirik iştirakçının evinə. Dünən mən şahidə oldum bunların hamısına. Ha-ha, iştirakçını götürüb marketə gedirik. Alış-veriş eləyib qayıdırıq. Saat yarım yeməyə hazırlanır, masa hazırlanır. Sonra bir-bir iştirakçıya gəlir. İndi siz təsəvvür edirsiniz, mən saat 9-dan, artıq saat 2-dir. 9-dan neçə saat mən orada iştirakçılar gələnə qədər. Çünki iştirakçılara günorta artıq vaxt deyilir ki, yemək hazır olandan sonra gəlirlər. Mən o saatı orada gözləmişəm. Sonra iştirakçılar gəlib bir-bir. Onlarla bir yerdə gözləmişəm. Saat 9-dan 2-yə qədər gözləmək bilirsiniz nə deməkdir gözləyən adam üçün. Yəni, bu qədər məsuliyyətsizdir və hörmətsizdir. Sonda axır ki, yəni, o qədər gözləmişik, bundan sonra gözləməyən artıq mənası yoxdur deyib, gəldik, oturduq burada ki, bir müzakirə eləyək, xallarımızı da elə bax belə burdan verək, səs vermə eləyək.
və sonra çıxaq gedək. Sabah inşallah ki Təhmirə xanımın evində olacağıq və inşallah ki belə bir hadisəyə üzləşmərik. Bahar, sən amma nə ümidlərlə Gül xanımın evini gözləyirdin ki, sənin evində o qədər iradlar sumuşdu və bugünün sabahı da var deyib, sən də onun evində o iradları tutacaqdın. Və bəlkə o qəsdən elədi, sənə bu fürsəti vermədi? Bu fürsəti vermədi, onu yenə öz zəifçiliydi. Mənim süfrəmdə irad tutdu, tamam, okey. Mən bugün o gəlməyibsə, onun özü tamamilə vahşim, yəni iraddır. Bu süfrə qırışdı. Mənim bir kam, baxın, yəni belə bir formanda da heç başqa və yaxın deyil. Duz qabına da açıq duz qablar qoyulmuş. Çünki hərəmizin əlində çöldən gəlirik. Mən bildiyim qədərində çıxıqma süfrəyə veriləndə üzərinə kişniş doğranılmış. Stəkanın burasında çayın ləkəsi qalıb. Onun süfrəsi də yoxdur, qarşılanma da yoxdur. Müzakirə olunacaq süfrəsi belə yoxdur. Heç nə yoxdur. Özünün belə, özü tamamilə yəni yalandır da başdan ayağa. Özü onun üçün iradın biridir. Ən böyük irad onun burada elədiyi hörmətsizliyidir. Mənim evimə gəlib, ən azından gəlib də, yəni zəif qarşılasam da o heç. Yəni ən azından bu gün onun özü yoxdur. Gəlib süfrəmdə nəyisə irad tutur, limonu belə qaldırmağımız. Mən gəlmişəm, onun qaldıracaq heç nə yoxdur iraddan başqa. Yaxşı, bəs səncə bu hansı sənə daha çox yəni, rahat, xoş olardı? Evinə gedib iradlarını bildirmək, yoxsa elə bax belə cəzan bu olsun, sənə hamısı sıfır, sənə hansı daha ürəyincə oldu? Mənə hansı ürəyim? Bu da pis deyil. Amma evinə gəlib nəyisə onun mənə dediyi təqdirdə o iradlar, onun mən üzünə qarşı desəydim, o tamam başqa mənzərə xoş olardı. Daha gözəl olardı. Daha gözəl olardı. Necə ki, o dünən Frəngiz xanım evində əl qolundan danışırdı, səs tonunu qaldırırdı. Hətta səs tonundan qabağa Frəngiz xanım üstünə gəlir ki, bu belədir, bu səhvdir. Yəni, bugün onun hamısını amma çox, çox güzəl cavabını verəcəkdir. Yaxşı, yaxşı, dilindən də qalmır, əl hərəkətindən də qalmır. Xanım, müqayisə eləmirəm. Sizin bildirdiyiniz, xanım, sizin bildirdiyiniz dünənki iradı sizə abratka verirəm ki, dünən dediyiniz qənd, xanım, dünən sizin dediyiniz qənd, bugün burada yoxdur. Dünən axı var idiniz. Hörmətlə yanaşıram, amma ki... Xanım, tələb elədiniz. İndi mən də tələb eləyirəm də sizdə. Mən də sizlə tələb eləyirəm axı. Yəni, sən mənim evimə nazlı qonaq gəlmişsən, oturmuşsan süfrəmin başında, qışqıra-qışqıra belə mənə əllə qolla danışırsan, öz ən böyük tərbiyyəsizliyidir, hörmətsizliyidir. Mən bugünkü günü çox belə səbirsizliklə gözləyirdim ki, gedim, oturum sakitcə belə, görüm bizə necə qulluq eləyir, necə danışır. Bir də dırnaqlarına dünən fikir verdim, mən görmüşsünüz də, verilişdən öncə xanım gilinin evində olanda uzun dırnaqlarım vardı, tutmuşdum ki, bir də nəsə iyrənərlər, söz eləyərlər. Amma dünən dırnaqlarına fikir verdim xanımın ki, dırnaqların altı qapqara çirki idi. Birinci nöqsanım olacaqdı ki, Gülü xanım, dırnaqlarınıza baxa bilərəm. Üzr istəyirəm, adı Gülü xanım. Gülü xanım. Görəcəkdim qapqarada, heç mən dadına baxmayacaqdım yeməyin. Çünki mən iyrənirəm. Başqalam dırnağın altı çirki olsun, ya bu boyda dırnaq olsun, xoraya pişirsin. Özüm ki tutmuşam, yəni ondan da o şeyi gözləyirdim. Birinci ona. İkincisi ki, mən vəkiləm, mən buyam, mən buyam. Sən böyük bir məsuliyyətsiz, yəni xanımsan. Mən vəkil olduğuna ümumiyyətlə inanmadım. Yalandan, yəni ki, vəkillərimizin adını valla ləkə getirir. Mən indi başa düşürəm ki, vəkil olmur. Sadəcə qatılım bu verilişə, gəlin bir-iki gün əylənim, özünü dördüncü günə saxlayırdı ki, axırıncı gün yuxa çıxsın. O da alınmadı, üçüncü günə qaldı. Əslində, üzr istəyirəm, mənə dördüncü günə yazmışdılar. Sonra birdən qrupda deyildi ki, ikinci gün dedim, problem deyil. Birinci gün xanım gildə oldu, sonra ikinci gün bizdə. Yəni, xanım israrla dördüncü gün istəyirdi. Bəli, bəli. Yəni, bugünü... yəni, buna görə istəyib ki, biz bayırda qalaq soyuqda, yəni ona xoş olsun. Biz ən azı övladlarımızı evdə qoyub gəlirik, işimizi təxirə salırıq. O boyda yol durub gəlirik, yəni bu boyda olmazsa hörmətsizlik. Ən azı bizi qarşılamalıydı. Bəs sən... Ki, heç nəyi hazırlamamışam, vaxtım çatmayıb, bu olmayıb. Ən azı verilişdir insanı, başa düşərikdən olsun, tənqid edirik, təhqir etmirik ki. Yəqin ki, o qorxub məsuliyyətdən boyun qaçırıb. Məsuliyyətsiz insan buna deyirlər sadəcə. Bəs sənə hansı... Məsuliyyətdə adam bu hərəkəti etməz. Sənin üçün hansı daha rahat və xoş oldu? Evinə gedib iradları üzünə deməyin yaxşı olardı, yoxsa elə bax belə əvəz çıxmağın? Xeyr, əlbəttə ki, evinə gedib onun mənə qulluq etməyini yəni gözləyirdim. Yəni, onu orada, necə deyim, bizi qarşılamağına, yeməklərini, təmizliyinə baxacaqdım. Əsas mənim üçün birinci növbədə səliqəli idi, təmizlik. Fərqi yoxdur, nimçə, qab, xorək, bir də yeməyin dadı.
Ola bilər ki, məsələn, qaşıq çatmayıb. Bax, baxın zəhmət olmasa kamerada. Dünən mən də çay qaşığı qoymuşdum limonun yanına. Bax, burada da. Halbuki restorandayıq. Restoranda da çay qaşığı qoyublar limonun yanına. Onu mənə irad bildirir. Burada nə var ki? Mənə deyim ki, yoxdur qaşıq, vilkan. Deyir, istiot qabım var. Var idi, prosta özüm qoymamışdım. Dedim, yox, yoxumdur. Nə yoxdur? Məsəl üçün, duz qabımız bir dənə, istiot qabımız yoxdur. Yox. O qoyulmayıb da. Bir də çörəyə də belə bir şey deyim. O çörəklər səhər yeməyi üçündür. Yəni o çörəklər gündəlik yediyimiz çörəklər deyil. Mən o çörəkdən doymuram yalanım da sizə. Elə ona görə o çörəyə qoymuşam ki, asıl kökəsi. Siz dietadasınız, mən dietada deyiləm. O həqiqətən də səhər yeməyi üçündür. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsAppına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Yəni, elə bir şeydə nöqsan durur ki, bəlkə də onun deməlidir, haqqı deyək. Biraz onu yumuşaq formada deyə bilər, sonra qiymətdə onu ama verə bilər də, tutaq ki, az verər qiyməti. Amma belə adamı incidərək danışmaq yaxşı deyil. Mən Bahar xanım gildə olanda, məsələn, inciməsin yenə deyirəm, sıfır vəziyyətdə olsaydı da, stolu. Amma mən yenə də dedim ki, məsələn, yaxşıdır, ola bilər bəlkə nimçəsi yoxdur, filan şey çatmır. Amma yeməyi dedim ki, dadsızdır. Dadlı olsaydı, mənim üçün fərqi yox idi stol necə olur olsun. Yəni necə? Ən azı nimçə, təmiz nimçədə yemək qoyur qabağıma. Hətta sən yemək dadlı olmalıdı mənim hətta üçün. Hətta sən dünən ona görə əyləncəndən belə imtina edin. Bəli, Gülü xanıma görə əyləncəmdən vazgeçdim. Çünki mənlə çox belə agresiv əlqolla danışdı, o şey də məni açmadı. Amma bax, səncə bu ilahi ədalətdir. Yəni, sən ona görə əyləncəndən vazgeçdin. Sənin əyləncən avtomatik sıfırla dəyərləndirildi. Bəli. 4 nəfər sənə sıfır verdi və sən maksimum 40 xal, minimum bir 15-20 xal itirdin. Və bugün elə gətirdi ki, bugün hamı ona sıfır verir. Səncə bu nədir, ilahi ədalət yoxsa təsadüf? Məncə ilahi ədalətdir. Çünki dünən çox qəlbim ısındı. Mənim heç kəs üstümə yəni, belə tonla danışa bilməz. Yəni, o ixtiyarı verməyəm kiməsə. Çünki mən hamıya hörmətdən yanaşıram, fikrinəmi, sözünəmi. Adamı özündən çıxartmağa çalışır, mən də çox yorğun idim. Hətta saat təsəvvür edin, məsuliyyət var, belə olar. Gec yatmışam, səhərdə 7-dən durub, evimi, işimi yıxışdırıb, hər şeyimi səliqəyə qoyub, qablarıma kimi qoymuşdum ki, bugün mənim günümdür, bugün mən bunu belə etməliyəm. Amma biz bu günləri nə görürük, onun qarşılığını görmürük. Və bir şeyə də təəssüf edirəm ki, gərək mən dünənləri əyləncəmi davam edərdim. Çox təəssüflənirəm ki, etmədim və bal itirdim orada. Sən çox buna, əsəbləşdirdim mənim. Sən buna bugün nəyə görə təəssüf edirsən? Yəni, bugün Gülü xanım gəlmir və artıq bir rəqibin azalıb, qalib olmaq ehtimalın daha çoxdur. Kaş ki, əyləncəm olardı, bəlkə qalibliyə daha yaxın olardım deyə. Yoxsa Gülü xanım dəyməz deyə? Xeyr, Gülü xanım dəyməzdi. Bugün Gülü xanım gəlmir və artıq bir rəqibin azalıb, qalib olmaq ehtimalın daha çoxdur. Kaş ki, əyləncəm olardı, bəlkə qalibliyə daha yaxın olardım deyə. Yoxsa Gülü xanım dəyməz deyə? Xeyr, Gülü xanım dəyməz deyə. Amma bir real tərəfi də var ki, real tərəfi də var ki, bir rəqibin, bir rəqibim azaldı. Amma ki, çox səbirsizliklə mən Gülü xanımın evində olmağı gözləyirdim. Və dünən gecə hətta yerimə girəndə fikirləşirdim, sabah görəsən necə olacaq? Mən elə gözəl hazırlaşmışdım ki, necə ki, hər bir şeydə belə nöqsan tutur, yerli yersiz danışır. Mən yerli yersiz yox, amma səbəbli şeyləri meydana çıxardacaqdım. Necə ki, adicə bir dənə Bahar xanım çay süzmüşdü, baxmışdım çaşqanın altı sudur, demişdim mən belə, yəni düzgün deyil. Səhv etmirəmsə, siz də baxmışdınız, mənim çaşqamda yox idi o çay. Onda da hər şeyi, yəni nöqtə bə nöqtə o qaynanalar kimi hər şeyi diqqətlə baxacaqdım və təmizliyinə. Birinci növbədə ki, dırnaqlarına, ki, on dırnaqların altı çirkli idi çünki qara idi. Bizim evdə nəyisə irad bildirəndə dillə deməyə də bəs deyildi. Sübə qaldırır yuxarı ki, bu belədir. Bir də Bahar xanım, mən sizə bayaq qeyd elədim ki, sertifika yoxdur. İndi mən bunu necə qaldırım, bunu götürüm, bunu istifadə edeyim. Dən bunu mənim mənçəkdən başa salmasam. Amma sertifika yerə qaldırmasanız da, bax burdan belə tutub, belə silmək olar. Yəni, normalde ucaq işləndir o. O belə çirkin bir vid göstərəcək, burada yağlılıq göstərəcək.
Ama bu dəfə onun süfrəsində heç nəyə qaldırmağa görə bir şey yoxdur. Ona görə özünün məsuliyyətsizliyini, yalancılığını, hörmətsizliyi ən başdadır bu dəqiqə. Yəni bizə gələndə biz öz qızlar arasında danışırıq öz hazırladığımız yeməklərdən, amma bu əksinə. Çox sərt deyir də. Çox sərt idi və Pilusdakı danışırdı ki, fəqət məhkəməni belə uddum. Söz mənə suallar verir ki, belə bir şey olsa nə edərsən? Məhkəmə ilə bağlı. Sözsüz ki, bu da hamımızın işi var, heç kim işsiz deyil. Amma biz gəlib yemək proqramında öz işimizi reklam eləmirik ki. Yox, mən düşünmürəm bu reklam olundu. Yəni, bu belə reklam var, amma ki demirik ki. Mən şəxsən belə bir vəkilə müraciət eləmirəm. Təmiz olmanı təmizə, hər bir də ki, boş qabağın içində baxın. İzlər var. Mən bura nəyə gəlmişəm? Mən sizin olan səhvlərimiz deməyə. Təxminəm, sənin elə şansım mı deyim, lüksum mu deyim olmadı ki, Gülü xanım evə gəlsin, nəyəsə irad bildirsin. Amma gəlməsə də səndə bir məsuliyyət yaratmışdı, ehtiyat eləyirdin, rəqib görürdün. Hə, bəli, rəqib görürdüm. O danışığı, belə hərəkətləri ona gətirirdi ki, əsas verirdi ki, mən onu rəqib görürüm. Çox, onun gününü çox gözləyirdim. Belə olmanı hiç inanmadım ki, yəni istərdim ki, dördümüz yarışaq da. Bax, belə. Bəs sən necə onun evində? O hələ sənin evə, onsuz da axırıncı gün gələcəkdi. Bəs sən birinci onun evində olacaqdın, sən necə davranmağı düşünürdün ki orada? Yəni mən... Məsələn, digər iştirakçılarımızı gördün, necə hazırlıqlı gözləyirdilər onun evini. Amma sənin evində olmadığına görə sən hələ ki eyni cür olmayacaqdın, yoxsa... Yəni mən yaxşı olsaydı, yaxşı xallar verəcəkdim. Yəni mən... Sən yəni real qiymətlər verəcəkdin, nə olsa ona? Hə, real qiymətlər verəcəkdim. Yəni yaxşı olsaydı, yaxşı verəcəkdim, pis olsa, pis verəcəkdim. Yəni səni qıcıqlandırmamışdı onda, onun hər şeyə irad tutmaqları? Yox, çünki özüm də irad tuturdum da. Yəni düz, o düz deyirdi. Yəni nə olursa, mən də onu deyirdim. Düz deyirdi? Onun tutduğu iradları mən də tuturdum da. Yəni onun hərəkətini... Bəlkə o... İradları sənin evində tutmamışdır deyə belə rahatsan, digər iştirakçıların evində tutmuşdur. Sənin evində gəlib eyni cür iradlar çəkdir. Yox, mən də evimdə yəni irad tutulacaq. Yəni, 5-də 5 heç kimdə olmur. Yəni, mən bütün iradlara hazıram. Sadəcə siz asta şəkildə deyirdiniz iradları. Bu insan amma çox agresiv. Hələnin bir danışıq tərzi var. Mən həmişə belə sakit danışıram. O düzgün deyil də. İndi xanımın elə danışıq tərzi var, o özü bilər. Bildim. Yəni, sən də bugündən çox şey gözləyirdin. Hə, bugündən çox şey gözləyirdim. Yəni, xanım elə danışırdı, belə edəcəm, elə edəcəm. Yəni, mən onu rəqib bilirdim. Amma indi içində bir rahatlıq varmı ki, güclü saydığın bir rəqibin azaldı? Bəli, var. Haradasa. Artıq qalibiyyətə bir addım daha yaxın gəldi. Amma layiq olan qazansın, yəni... Belə. Rəqib gördüyün bir adam oyundan çıxdı və sən qalibliyə bir addım yaxınlaşdın. Bəli, yaxınlaşdım və xanım bu gündən sonra başa düşdüm ki, onu özümə rəqib bilə bilmərəm. Rəqibliyə yaramır yəni? Hə, yaramır. Zaten rəqib belə olamaz. Yox, ola bilməz başqa da, olmadı da. Olmadı da hətta. Çünki, yenə edirəm, insanın danışığı, hərəkəti, bunlar çox önəm daşıyır. Ən azı xanımıq, xanımlığımızı da qorumalıyıq. Demirəm tərbiyəsizcəsinə, deyərdim çox hörmətsizcəsinə də çox danışıq tərzi var. Aydındır. Və o qədər valla dünəndən haradasa aqresiyam yığışıb ki, burada. Yəni, bugünə o qədər özümə hazırlamışdım. Yəni, təmiz burnumdan gəldi ki, alınmadı da. Bəlkə elə qəsdər eləyib, bax, belə sizin arzunuzu burnunuzda, ürəyinizdə qoymaq üçün. Çox istəyərdim ki, evində olun. Mən bəlkə sadəcə... qəsdən eləyib belə bu arzunuzu ürəyinizdə qoymaq üçün. Bəlkə də. Mən onun evdəki o səliqəsini, xanımlığını görmək istəyirdim ən çox. İki iştirakçı çox yanılıqlı danışır, çünki onların evində olub. Təxminə sakitdir, çünki onun evində olmayıb. Bahar deyir ki, Gülü xanım guruldadı, amma yağmadı. Yağmadı, biz bugün yağa bilmədi. Yağanmadı. Biz bugün yağış leysan gözləyirdik, ancaq elə gurultu eşitdik. Gurultusu baş ağrıtdı, amma ortada heç nə olmadı. Nə deyə bilərəm, bugünkü günümüz belə keçdi, qismət olmadı onun bişirəcəyi, o naz nemətlərdən dadmağı, dırnaq arası naz nemətlərdən dadmaq bizə qismət olmadı, nə bizə, nə uşaqlar sizə qismət olmadı, o nə bilim qutablar, ləvəngilər, onlardan yemək də sizə qismət olmadı. Sabah biz Təxminə xanımın evindəyik, Təxminə xanım, inşallah ki, qapı düzgüz açarsınız. Səbəbsizlə hamımızı gözləyirəm. İnşallah. Yəni, sabah yaxşı olar inşallah. İnşallah yaxşı olar, biz sizə keçirik. Səs verməyə. Gülü xanımın evində qonaq olmalıydıq.
Amma ola bilmədik, səbəbləri bilirsiniz. Və qiymət verməliydik masasına, bişirdiyi yeməklərə, əyləncəsinə. Və qiymətlərimiz də masa düzümü 0. İlk yeməyi 0. İkinci yeməyi 0. Şirniyyatı 0. Əyləncəsi, əslində əyləncəsinə 10 bölə bilərik, çünki əməlli başda əyləndirdi bugün bizi. Amma əyləncəsi 0. Hörmətsizlik, hörməti 0. Qabiliyyəti 0. Bugün bizi Gülü xanımın qarşılamağı 0. Birinci yeməyi 0. İkinci yeməyi 0. Şirniyyat süfrəsi 0. Əyləncəsi 0. Ümumiyyətcə, qabiliyyət qanacaq, hörmətsizliyi, hamısı 0. Heç bir xalda vermirəm. Bu qədər. Mən Gül xanımın qonaqlığına verəcəyim xal 0. Birinci yeməyinə 0. İkinci yeməyinə 0. Üçüncü yeməyinə 0. Və əyləncəsinə görə də yenə də 0. Gülü xanımın qarşılamağına 0. Birinci yeməyi 0. İkinci yeməyi də 0. Şirniyyat süfrəsi tamamilə də 0. Əyləncə də 0. Sən mənim gözümdə artıq bir 0-san. Başqa da heç. Bugünkü verilişimiz də burada yekunlaşır. Bugünümüz də belə oldu. Bunu da mı görəcəkdik? Gördük. Allah daha betərindən sağlasın deyirəm. Sabah təhminənin evində qonağıq. İnşallah ki, bir də belə xoşa gəlməz hallarla qarşılaşmarıq. Buradan isə birbaşa təhminəyə demək istəyirəm ki, bir gün sizdə, bir gün bizdə.